Gəlmişəm, Xırdalan şəhərindəyəm, dəyərli izləyicilər. Seyda Parkın qarşısında bir dənə gözəl mənzilimiz çıxıb. Bu gördüyünüz Musi məktəbi Samara Şadlıq Sarayına yaxın bir ərazidə. Prospekt yolunun kənarı, körpü binada bir dənə gözəl mənzilimiz çıxıb. Əşyalı, kupçalı, dəyərli izləyicilərimiz, 62 kvadrat, 2 otaq daxil olan mənzilə doğru. Daxil olduğum mənzilə doğru, dəyərli izləyicim, Xırdalanın tam mərkəzinə təqdimata elə qonaq otağından başlayıram. Bax belə geniş, səliqəli qonaq otağı var. Evdə əşyalı, nə görürsünüz hamısı qalıq. Bir-iki dənə soyuducu, paltaryan maşın belə şeylər çıxacaq. Qalan hər şey qalacaq. Prospekt yolunun kənarı, dəyərli izləyicilər. Bax görürsünüz, HDL prospektidir, tam mərkəzdə. Gözəl bir dənə mənzilimiz satılır. Kvadrat 60 kvadrat. Qiyməti isə 118 min manatdır. Real alıcı olsa endirim olunacaqdır. Gözəl bax belə dəhliz hissəsi var. Görürsünüz, səliqəli dəhliz, geniş səliqəli dəhliz hissəsi var. Xırdalanın tam mərkəzi, Heydər Parkın qarşısı, körpü binada, dəyərli izləyicilərimiz. Bax burada yerləşir hamam sanuzel. Gördüyünüz kimi səliqəli geniş hamam sanuzel var. Bax, burada yerləşir yataq otağı. Evdə beş çoxdur. Üzrlü sayım, biraz ev, otaqlar balaca görsənir, amma səliqəli evdir. Bu yataq otağından da eyvana çıxışı var. Gördüyünüz kimi keçək mətbəxi də göstərim sizə. Burada yerləşir mətbəxdir, gördüyünüz kimi. Mətbəxdə mətbəx mebeldir, qazıdır, hamısı quraşdırılıb tam qaydasında. Bax, əsas yol prospektdir, 60 kvadrat, qiymət 118 min manat, dəyərli izləyicilər. Bu mətbəxdən də qonaq otağına çıxış var. Buradan da mətbəxə çıxışı var. Kimə maraqlı səhifədə nömrə var, əlaqə saxlaya bilər. Salon var.